Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 12 olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidə və Conoslar. Ermənistanın artan təxribatları sülh prosesinin irəlilənməsinin qarşısına alınmasına hesablanıb. Xarici İşlər Naziri Ceyhun Bayramov ATƏT-in sədri ilə bölgədəki vəziyyəti müzakirə etdi. Moskva ətrafında müəmmalı hadisələr. Adinsovada ambarda yanğın baş verdi. Hava məkanında isə drone zərərsizləşdirildiyi açıqlandı. Ekvadorda prezidentliyə namizədi qətlə yetirən 6 nəfər saxlanıldı. Türkiyədə güclü zəlzələ oldu. Onlarla sakin xəsarət aldı. Yeni vahid məktəbli geyimi satışdadır. Valideynlər qiymət və keyfiyyətdən razıdırlar. İndi isə daha ətrafla. Ermənistan tərəfindən Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə qarşı artan təxribatlar sülh prosesinin irəlilənməsinin qarşısının alınmasına hesablanıb. Xüsusilə Ermənistanın bölgədə sabitliyin bərqərar edilməsi, erməni sakinlərin Azərbaycan cəmiyyətinə reinteqrasiya səylərinə təhdid törədən Laçın sərhəd keçid məntəqəsinə qarşı törətdiyi təxribatlar bu ölkənin sülh prosesində maraqlı olmadığını göstərir. Bunu Xarici İşlər Naziri Ceyhun Bayramov, Şimali Makedoniyanın Xarici İşlər Naziri və ATƏT-in fəaliyyətdə olan sədri Buyar Osmani ilə telefon danışığı zamanı deyib. Erməni sakinlərin tələbatlarının ödənməsi üçün tərəfimizdən təklif olunan Ağdam-Xankəndi yolunun fəaliyyətinə maneələr törədildiyinə toxunan Ceyhun Bayramov vurğulayıb ki, Ermənistanın bölgədə gərgin humanitar vəziyyət, blokada kimi iddialar irəli sürməsinin heç bir əsası yoxdur. Azərbaycan-Rusiya sülh məramlarının gözü önündə Qarabağda suverenliyini bərpa edir. Bunu siyasi analitik James Coyle Avropanın nüfuzlu Hill nəşrinə yayımladığı məqaləsində bildirib. O qeyd edib ki, Rusiya imperiyasının ekspansiya ideoloqları hələ də Birləşmiş Ştatların Vietnam, İraq, Əfqanistanda uğradığı fiaskodan nəticə çıxarmayıblar. Onlar hələ də anlamayıblar ki, başqa ölkələrə hərbi müdaxilələr dünyanın ən böyük super gücü üçün belə məğlubiyyətlər nəticələnə bilər. Buna səbəb Rusiya elitasının ölkənin hərbi qüvvələrinin yenilməzliyi mifinə inanmasıdır. Məqaləsində Qarabağ mövzusuna xüsusi toxunan ekspert Rusiyanın bu xülyasının da sarsıldığını qeyd edib. Bildirib ki, Rusiya erməni müttəfiqlərinə Qarabağ ermənilərinin Azərbaycanda yaşamaqla barışmalı olduqlarını deməyə məcburdur. Analitik həmçinin Azərbaycan-Ermənistan sərhədində Rusiya qüvvələrinə ehtiyac olmadığını da vurğulayıb. Heydər Əliyev adına Hərbi İnstitutun tədris planı və proqramına uyğun olaraq düşərgə toplanışına cəlb edilən kursantlarla praktiki məşğələlər keçirilir. Məşğələlər zamanı azimutla hərəkət, ərazilərin mina və partlamamış döyüş sursatlarından təmizlənməsi, patrul xidmətinin təşkili eləcə də meşəli ərazilərdə aşkar edilən şərti düşmənin pusquya salınaraq məhv edilməsi üzrə tapşırıqlar icra edilib. Düşərgə toplanışı zamanı çalışmaların yerinə yetirilməsində əsas diqqət kursantların praktiki və döyüş vərdişlərinin təkmilləşdirilməsinə yönəldilib. Davam edirik. Rusiya-Ukrayna cəbhəsində qızğın döyüşlər gedir. Zaporojye şəhəri hava hücumuna məruz qalıb. İşğaldan azad edilən Kupyansk isə hədəfdədir. Ağır döyüşlərlə əlaqədar sakinlər ərazidən məcburi təxliyə olunublar. Rusiyanın Moskva vilayətinin Adinsova şəhərində yerləşən ambarda isə güclü yanğın baş verib. Moskva vilayətində bu kimi hadisələr bir sıra suallar doğurur. Rusiya silahlı qüvvələri növbəti dəfə Zaporojye şəhərinə hücum edib. Son məlumata görə bir nəfər həyatını itirib. Aralarında uşaqların da olduğu 16 nəfər yaralanıb. Zaporojye vilayəti bir neçə gündür ki, Rusiya silahlı qüvvələrinin hücumlarına məruz qalır. Bundan əvvəlki hücumda 3 nəfər həlak olub, 9 nəfər isə yaralanıb. Bir neçə yaşayış binasına və iaşə obyektinə ziyan dəyib. Partlayış, qatı tüstü, hər şey uçurdu. Əvvəlcə harda olduğumu və nə baş verdiyini belə başa düşə bilmirdim. Moskva ətrafında isə müəmmalı hadisələr cərəyan etməkdədir. Adinsovada ambarda yanğın baş verib. Yerli sakinlər partlayış səsləri eşitdiklərini bildirir.
Qeyd edək ki, bir qədər əvvəl Rusiya hava hücumundan müdafiə sistemləri həmin bölgədə pilotsuz uçuş aparatını zərərsizləşdiriblər. Rusiya Müdafiə Nazirliyi Kupyansk və Donetsk istiqamətlərində 24 hücum cəhdinin dəf edildiyi barədə məlumat yayıb. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından isə bildirilib ki, Rusiya qoşunları Kupyansk istiqamətində uğursuz hücum əməliyyatı həyata keçirib. Bu arada Kupyansk ətrafında gərginlik artmaqdadır. Sakinlərin ərazidən məcburi təxliyəsi elan edilib. Rusiya ordusunun irəliləməyə çalışması səbəbindən bölgədə vəziyyət təhlükəli kimi qiymətləndirilir. Hücumun hədəfi strateji əhəmiyyətli dəmir yolu qovşağı olan Kupyansk şəhəridir. Rusiya ordusu təxminən bir il əvvəl Kupyansk və ətrafından çıxarılıb. Son həftələrdə isə Rusiya qoşunları həmin istiqamətdə yenidən hücuma keçib. Bu arada Moskvada Vnukovo hava limanının fəaliyyəti dayandırılıb. Bu barədə TASS agentliyi məlumat verib. Bildirilib ki, hava limanında uçuşlar təxirə salınıb və buna səbəb Ukrayna ordusunun aeroport istiqamətində pilotsuz uçuş aparatları göndərməsidir. Qeyd edək ki, iki gün öncə Moskvanın Domodedovo bölgəsinə də dron hücumu təşkil edilmişdi. Rusiya Xarici İşlər Nazirliyi Qərbi Mərkəzi Asiyada sabitliyi pozmaqda ittiham edib. Ölkənin Xarici Siyasət İdarəsi hesab edir ki, Avropa İttifaqının və Birləşmiş Ştatların hazırda başlıca vəzifəsi Mərkəzi Asiyada qeyri-sabitlik yaratmaqdır. Rəsmi Moskvanın bu barədə Qərbə yönəlik ittihamlarını açıqlayan Xarici İşlər Nazirliyinin İqtisadi Əməkdaşlıq üzrə Departamentinin rəhbəri Dmitri Brişevski bəyan edib ki, məqsəd Rusiyanın həmin region ölkələri ilə reallaşdırmaq istədiyi nəhəng layihələri əngəlləmək. Rəsmi Moskva bu qənaətdədir ki, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları Mərkəzi Asiyanın xam mal və istehsal ehtiyatlarına özü sahiblənmək istəyir. Qərb hazırda bu istiqamətdə niyyətlərini həmin ölkələrin Rusiyaya qarşı sanksiyaları pozması bəhanəsi ilə reallaşdırmaq istəyir. Fransa Qərbi Afrika İqtisadi Birliyinin liderlərinin Nigerdə konstitusiya nizamının bərpası üçün güc tətbiq edilməsinə dair qərarını dəstəkləyir. Həmçinin ölkə prezidenti Məhəmməd Bazumun azadlığa buraxılmasının tərəfdarı kimi çıxış edir. Bu barədə Fransa Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Qeyd edək ki, iyulun 26-sında Nigerdə hakimiyyəti ələ keçirən xuntanın rəhbərliyi Qərbi Afrika dövlətinin İqtisadi Birliyinin avqustun 6-sına qədər təslim olmaqla bağlı çağırışlarına məhəl qoymuyor. Qiyamçılar ölkənin hava məkanını bağlayıb və istənilən hava hücumunu dəf etməyə hazır olduqlarını bildiriblər. Ekvadorda prezidentliyə namizəd Fernando Villavicencio'nun qətlinə görə saxlanılanların hamısı başqa ölkə vətəndaşlardır. Bu barədə ölkənin Daxili İşlər Nazirliyi məlumat yayıb. Qeyd olunub ki, istintaq tədbirləri nəticəsində polis şəhərin cənubunda bir neçə ünvanda axtarışlar aparıb. Nəticədə 6 nəfər saxlanılıb. Onların hamısının başqa ölkə vətəndaşı olduğu bildirilir. Nazirliyin bəyanatında saxlanılan vətəndaşları dəqiqləşdirilir. Ötən gecə Türkiyənin Malatya vilayətində 5,3 bal gücündə zəlzələ baş verib. Yeraltı təkanlar yerli vaxtla saat 20:48-də 7 kilometr dərinlikdə qeyd alınıb. Zəlzələ ətraf rayonlarda da hiss olunub. Hadisə nəticəsində bir qəzalı tikili dağılıb, ciddi zərər dəymiş iki bina isə əyilib. 23 nəfər yüngül xəsarətlər alıb. İtkilərlə bağlı məlumat yoxdur. Əraziyə 20-dən çox təcili tibbi yardım briqadası göndərilib. Xəstəxanaya yerləşdirilənlərin müalicəsi isə davam etdirilir. Çinin bir çox ərazisini əhatə edən daşqınlarda ölənlərin sayı artmaqdadır. Ölkənin şimal-şərqində yerləşən Hebei əyalətində leysan yağışları nəticəsində baş vermiş daşqın səbəbindən 29 nəfər həyatını itirib. Təbii fəlakət nəticəsində 16 nəfərin itkin düşdüyü bildirilir. Xilas edicilər axtarış xilas etmə əməliyyatlarını davam etdirirlər. Birləşmiş Ştatların Havay ştatının Maui adasında baş verən meşə yanğınlarında ölənlərin sayı 53 nəfərə çatıb. 300-ə yaxın tikili dağılıb və ya zədələnib. Dora qasırğası səbəbindən alovun daha da sürətlə yayıldığı bildirilir. Havay Nəqliyyat Departamentinin məlumatına görə külə çevrilən adadan 11 mindən çox turist təxliyə edilib. Hazırda adaya dəymiş ziyanın həqiqi ölçüsünü müəyyən etməyin çətin olduğu bildirilir.
İTV xəbərə baxırsınız. Qazaxda kafe sahibi bıçaqlanıb. Müştəri qismində kafeye gələn şəxs yeyib içdikdən sonra hesabı istəyib. Təqdim olunan hesabla razılaşmayan müştəri kafe sahibi ilə mübahisə edərkən ona bıçaqla xəsarət yetirib. Sinə nahiyəsindən xəsarətlər alan 41 yaşlı böyük Cəfərli kənd sakini xəstəxanaya yerləşdirilib. Vətəndaşa kəsici alətlə xəsarət yetirməkdə şübhəli bilinən şəxs isə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırma aparılır. Sıradakı sujetimiz artıq satışda olan yeni vahid məktəbli geyimi haqqındadır. Valideynləri, məktəblileri maraqlandıran əsas məsələ şübhəsiz ki, geyimlərin qiyməti və keyfiyyəti ilə bağlıdır. Əməkdaşlarımız formaların satışının həyata keçirildiyi məkanlarda olublar. Qiymət, keyfiyyət barədə ətraflı məlumatı reportajımızdan biləcəksiniz. Yeni tədris ilinə təxminən bir ay qalmasına baxmayaraq artıq məktəbli forması qayğısı başlayıb. Valideynlər övladları üçün məktəbli formalarını paytaxt üzrə 18 məntəqədən əldə edə bilərlər. İlk olaraq Bakı tikiş evindəki vəziyyətlə maraqlandıq. Burada seçimə 3 cür məktəbli forması təqdim olunur. Alıcılar da kifayət qədərdir. Köynəklər haradasa deyək, haradasa. Amma yenə də bu qiymət deyil. Yəni, bu qiymət yox. 15 manat üçün yəni, bu material... Yəni, heç ən azından bir normal bir şey olsaydı, hə, amma yox. Bir övladım üçün gəlmişəm, hələ ki, qızım üçün də inşallah baxıram, hələ gətirməmişəm, amma alacaq inşallah. Bəs qiymətlər, material siqanı? Bəli, bəli. Materialına görə elə bura gəlmişik, başqa yerdə alamadım. Buranın məsləhəti, özüm diktasiv müəlliməyəm, yəni öz şagirdlərimə də buranın məsləhəti bilirəm. Yaxşıya oxşuyur. İndi TikTok'da da deyirlər, şüşədən, futulqadan, nə bilmədən eləyirlər, başqa yerlərdə satırlar. Amma belə bir formada qəşəng ki, uşaqlar da heç birindən çəkinməz ki, o yaxşı geyindi, mən yaman geyindim. Məktəbli formalarında bütün ölçülərdə uzun qol və qısa qol köynəklərin qiyməti 15, şalvar və ətəklər isə 25 manatdır. Bakı tikiş evi qiymət və keyfiyyətin uyğun olduğunu deyir. Hamı bilir ki, 100% pambıqdan polo köynək, bu fabriklərin istehsalı hamısı 15 manatdır. Ondan ucuz mümkün də deyil. Çünki pambıq parça bilirsiniz. Bu orijinal bir parçadır, təbii parçadır. Ona görə onun qiyməti bahadır. Alıcıların əksəriyyəti Bakı tikiş evinə üz tutsa da məktəbli formalarının istehsalı və satışı ilə məşğul olan başqa şirkət, fabrik və tikiş evləri də mövcuddur. Məsələn, Bakı tekstil fabriki 6 bölgədə 42 mağaza ilə fəaliyyət göstərir. Burada köynəklər həm 15 həm də 17 manata təqdim olunur. Təmiz pambıqdan olan materialın 160 qramlıq və 230 qramlığını istehsal etmişik. 230 qramlıq təmiz pambıqdan interlok materialları qışlıq geyim kimi təqdim etmişik. 160 qramlıq materialı isə yaylıq uzun qol. 4 forma var. Bu 4 formadan şəhərdə xüsusilə də 2 forma daha çox üstünlük təşkil eləyir. 2 nömrəli və 3 nömrəli formalar. Elm və Təhsil Nazirliyindən bildirildi ki, yeni məktəbli formaları bütün dövlət ümumtəhsil müəssisələri üçün məcburidir. Bu saatdan çatdıracağımız xəbərlər bunlar idi. Az sonra efirimizi ITV İdmanla həmkarım Elnur Əliyev davam etdirəcək. Sağ olun, salamat qalın.